Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 22 iyun 2025-ci il. Buyurun, baxın əziz izləyicilər. İki baş gördüyünüz yanı balalı mallar satılır. Video axıra qədər baxın, hər ikisi haqqında məlumat verəcəm. Təzə WhatsApp qrup açmışam. Mənim nömrəmə WhatsApp-a yazın, sizi WhatsApp qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu birinci mal hal-hazırda mal sahibi dediyinə görə təzə doğub. Sarı ala, simental mələzdə özü də mal sahibi deyir. Altındakı bala erkəkdir, süni mayalanmadır. 8 gündə doğub. Gün ərzində səhər axşam 2 evliyə mal sahibi deyir. Gördüyünüz bu mal təmiz 12 litr süd verir. Qiymətin 3250 manata deyir. Aşağı yeri var. Gördüyünüz bu ikinci mal sağdakı qırmızı dişi balaylandır. O da sakit maldır, fağır maldır, mal sahibi deyir. Südü yağlıdır. 13 litr gün ərzində səhər axşam 2 evliyə süd verir. Gördüyünüz kimi bu da sağımıdır. Buyurun baxın əziz izləyicilər. Bunun da qiymətin 3250 manata mal sahibi deyir. Real alıcı olsa aşağı yeri var.